Azgranata şirkətinin yaranmasına 2007-ci ildə başlanılıb. Belə ki, həmin ildə Ağsu rayonunun Hacıqədirli və Qaravəli kəndlərində böyük hissəsi orqanik sertifikat almış 350 hektarlıq nar bağları, Şamaxı rayonunun ərazisi olan Böyük Qafqaz Sıra dağlarının Adnalı yaylasında dəmiyə torpaqlarında isə 500 hektara yaxın üzüm bağları salınmağa başlanıb. Şirkətin Ağsu rayonunda isə 14 hektar sahədə istehsal gücünə və müasir avadanlıqlarla təchizatına görə Cənubi Qafqazın ən qabaqcıl alkoqollu və alkoqolsuz içkilərin istehsal zavodu qurulub. Zavod 2011-ci ilin 30 oktyabr tarixində Cənab Prezident İlham Əliyevin iştirakı ilə istifadəyə verilib. Azgranata MMC-yə məxsus zavodda müxtəlif növ meyvələrin konservantsız təbii şirələri, kompotları, konsentratları və mürəbbələri, həmçinin nar sosu hazırlanır. Zavodun alkoqollu içkilərin istehsalı sahəsində isə müxtəlif növ məhsullar istehsal edilir. Şirkət fəaliyyətə başladığı qısa zamanda həm daxili, həm də xarici bazarlarda özünə məxsus brendlərlə tanınmağı və brendlərinə tələb yaratmağı bacarıb. İstehsal edilən alkoqollu və alkoqolsuz brendlər hazırda dünyanın 30 ölkəsində Made in Azerbaijan adı ilə satılır. Şirkətin 10 illiyi ilə bağlı keçirilən tədbirdə əvvəlcə şəhidlərimiz bir dəqiqəlik sükutla yad edilib. Tədbirdə Azgranata şirkətinin rəhbərliyi və əməkdaşları ilə birlikdə rayon rəhbərliyi, ictimaiyyət nümayəndələri iştirak edib. Respublikamızda əldə olunan gəlir, mənfəət, yəni insan kapitalına keçir. Şirkət rəhbərliyi onların fəaliyyətinin bu müddət ərzində əldə etdikləri uğurlardan danışıb. Şirkətin 10 illiyi ilə bağlı bir-birindən fərqli məhsullar sərgilənib. Şirkətin vətən müharibəsində döyüşərək qazi olmuş əməkdaşlarına hədiyyələr də verilib.